Hər vaxtınız xeyir. Bu gün ərik haqqında danışırıq və ərikdən mürəbbə hazırlayırıq. Əvvəlcədən sizə demək istəyirəm ki, bu videonu sizin və öz vaxtımı almamaq üçün, işimi biraz yüngülləşdirmək üçün şəkillər vasitəsilə verirəm. Çünki bu mürəbbəni ən azı 2 gün bişiririk. Nədən? İndi onu görəcəksiniz. Nədən deyəndə ki, nə əzilməsin, gözəl alınsın və s. və s. Lakin əgər cem və ya bütöv olmayan bir ərik mürəbbəsi, bütöv əriklərdən bişirilməyən mürəbbə bişiririksə, onu əlbəttə ki, biz 2-3 saatə də bişirə bilərik. Nəysə, gəlin başlayaq. Sizin də dəyərli vaxtınızı almayım və sizə uğurlar arzulayım. Əriklərimizi götürürük və işimizə başlayırıq. Əriklərin rəngindən asılı olaraq mürəbbələrimizin də rəngi dəyişir. Gördüyünüz kimi əriklər cürəbəcür olur və bişirəndə də onların rəngi, mürəbbə rəngi dəyişir. Mürəbbəli ərik budur. Baxın, mən hər il çalışıram, bundan bişirim. Olmayanda əlbəttə başqasından bişirirəm və alınan mürəbbələr də bu rəngdə olur. Hətta bu biraz elə bil ki, tünddür. İndi mən sizə başqa bir növ göstərirəm ərik. Deyərsiniz ki, bizə ərik, ağ ərik deyir, özü başqasını götürür. Yox, elə deyil. Çünki mən bu videonu çəkəndə o qədər vaxt itirdim ki, əriklərin hamısını pişirəndən sonra yadıma düşdü. Baxın, deməli, tumu çıxartmaq üçün bir o Yapon çubuqları var, onlar deyirlər ona. Onu həmişə əlimizin altında saxlayıram və lazım olan bir şeyin tumunu çıxardıram. Əriyin arxa tərəfindən, ağaca birləşən yerindən basıram və oradan öbür tərəfdən əriyin tumunun ucu iti olduğu üçün onu elə bil kəsir, səliqə ilə çıxır. İndi əriyin tumunu çıxartmaq istəyirsinizsə, tumunun içini çıxartmaq istəyirsinizsə, çalışın ki, bu tumlarınız biraz qurusun. Onda siz onun içindən rahatlıqla dənələri çıxarda bilərsiniz və sonra o dənələri əriklərinizin içinə qoya bilərsiniz. Çünki ərik mürəbbəsinin dənələrini də qoz fındıq kimi mürəbbəyə qatırlar, əriyin içinə qoyurlar. Yox, əgər bunlarla əziyyət çəkmək istəmirsinizsə, çünki görürsünüz, bəziləri dağılır, sonra bunun qabığını çıxartmaq lazımdır. Bununla əziyyət çəkmək istəmirsinizsə, onda başqa söhbət. Gedin, badam alın, badamı qoyun isti suya, qabığını çıxarın. Onu elə bir ləfə kimi yarı bölün və hər əriyin içinə yarım badamınız çoxdursa, cibiniz buna icazə verirsə, bütöyünü də qoya bilərsiniz və sizin unikal bir ərik mürəbbəniz olacaq ki, yiyən bəhbəh deyəcək, tamından da doymayacaq. Yox, əgər badama pulunuz çatmırsa, onda əriklərinizi sındırın, içindən çıxan qabığını dəmizləyin, çünki qabıqları acılıq verir və mürəbbənizin rəngini dəyişir. Bir də ki, ərik mürəbbəsi bir azacıq, necə deyirlər, incə-mincə mürəbbədir. Onun üstündə həmişə kif yığılır, yəni ki, göbələk əmələ gəlir. Qabınız çox təmiz olmalıdır və mürəbbənizi tam bişirməlisiniz. O qalıb, necə deyim, sizə belə mütləq xarab ola bilər, turşuya bilər, hayıqdır, zəhmətiniz də, pulunuz da, əməyiniz də. Alırsınız, gətirirsiniz. Bax, gördünüz, danışa-danışa mən bunu sizə göstərdim. Bu çətin deyil, çoxlarınız bəlkə də bunu bilirdiniz. Mən özüm elə bunu, nə bilim, bir 20 il bundan, 30 il bundan qabaq qonşularımdan eşidib öyrənmişdim. Kimin bağı var, onların həyətində ərikləri var və mütləq ərik mürəbbəsi bişirirlər. Yığışırlar bir yerə, bir-birlərinə məsləhət verə-verə, hayf o günlərdən. İndi elə şeylər valla azdır, çox azdır. Var əlbəttə ki, amma azdır. Neysə, və ya istəmirsiniz bütöy olsun, istəyirsiniz yarım olsun, buyurun, bölün yarı, tumlarınızı yenə də o cürə təmizləyin, bişirəndə onsuz da onlar elə
əriklərlə bir yerdə bişəcək. Onu axıra yaxın qoyursunuz. İndi gəlin başlayaq bişirməyə. Hər 1 kilo əriyə mən 1 stəkan su dökürəm. Bəziləri stəkan yarım, bəziləri 2 stəkan dökür. Mən hesab edirəm ki, əriyin suyu çoxdur və ona 2 stəkan su da çox. Şəkər 1 stəkan su. Və qoyub şərbətimi bişirirəm. Şərbət qaynayandan sonra ərikləri atıram onun içinə. Və gözləyirəm tam su olsun. Birinci dəfə, deməli, hardasa 4 saat, 5 saat qalacaq bu əriklər mətin içində. Nə istəyirsiniz, axşamdan qoyun, səhərə qədər qalsın, qorxusu yoxdur. Və bu cürə özləri üçün şirəni canına çəkir və öz suyunu şirəyə buraxır. Daha sonra siz şirəni bir də qaynadacaqsınız. Lakin əriklər içində olanda şirəni qaynatmırıq. Yadınızda saxlayın. Əriklər onsuz da incə bir şeydir. Onsuz da lap elə isti su tökən kimi onlar pörtlənir, hazır olur. Onları qaynatmağa ehtiyac yoxdur. Düzdür, bəzi adamlar siftə əriyi atır isti suyun içinə pörtlədir, sonra bişirir mürəbbəni. Mən onu başa düşə bilmirəm. Daha sonra əriklərimiz soğudu, onları boşaldırıq bir aş süzənə, əlbəttə aş süzənin altına başqa bir tas qoyuruq və bütün şirəmiz tökülür o tasa. Və ya bir dənə kəfkirlə götürüb qoya bilərsiniz başqa bir qabın içinə, aş süzən bulanmaq istəmirsinizsə və o qalan şirənizi siz qaynadacaqsınız. Qorxmayın ki, siz onları götürəndə bir-bir götürəndə heç əzilməyəcək. Aş süzənə süzəndə də əzilməyəcək, qorxmayın. Ehmalca, yavaşca əyirsiniz və onlar yavaş-yavaş elə bir sürüşürlər, düşürlər ora. Tələsməyin, qoyun hardasa bir yarım saat onlar şirələrini o birisi qaba, yəni aş süzənindən o süzülsün. Tələssəz əzə bilərsiniz. Yenə də qoyursunuz şirəni qaynamağa. Şirəni qaynadırsınız və üzərində köpüy əmələ gəlir. O köpüyü yığırsınız. Yaxşı-yaxşı qaynadın. Tamam köpüyü qurtarana qədər. Daha sonra köpüyü yığandan sonra əriklərinizi yavaş-yavaş ora əlavə eləməyə başlayacaqsınız. İndi deyəcəksiniz ki, vay, bunlar yapışdı aş süzənə, biz bunu buradan necə qopardaq? Düz deyirsiniz, yapışa bilər, çünki artıq şirəlidirlər. Amma eləsi də olur ki, yapışmır. O hələ suyunu yaxşı buraxmayıb, siz onu boşaldandan sonra suyunu buraxır. Belə olmamaq üçün bir çömçə götürün, bu şirədən götürüb o əriklərinizin üstünə dökün və onu yavaşca sürüşdürün. Gəlib düşəcək şirənin içinə. Amma şirənin köpüyünü yığmağı siftədən yadınızdan çıxmasın. Və belə bir görürsünüz, onlar şirəyə düşəndən sonra qoyursunuz qırağa. Əgər sizin termometriniz varsa, o şirəni ölçsəniz, orada 180 olmasa da 150 dərəcə istilik var. Qorxmayın ki, sizin ərikləriniz bişməyəcək. Onu qaynatmaq lazım deyil. Ərikləri ora atırsınız və sirkələyirsiniz tasınızı. Əriyin hər yeri şirə olur. Qoyursunuz qırağa. Yenə qalır soyuyur. 3 saat, 4 saat. Baxın, əlinizi vurun, görün, soğudu. Bir daha bunu aş üzərinə atırsınız və görəcəksiniz ki, sizin mətiniz durulub. Əvvəlki kimi deyil. Amma ərikləriniz də bu cürə büzüşür. Deyəcəksiniz, vay, ay aman, mənim əriklərim xarab oldu, bişmədi. Bu arvad bizə nə dedi? Xanımın resepti pisdi. Nahaq yerə belə bişirdim. Qorxmayın. Ərikləriniz belə büzüşəcək. Aş üzərində və ya bir başqa qabda gözləyənə qədər ki, şərbət qaynasın. Şərbət yenə qaynayır. Qəşəcə köpüyü varsa yenə yığırsınız. Yoxdursa demək olar ki, sizin mürəbbəniz hazırdır. Yəni ki, ərik şirəsini çəkib və suyunu verib, ikinci dəfə, məsələn, indi siz onu süz-süz qoydunuz oraya. Bəlkə ona da ehtiyac yox idi. Niyə görə?
Çünki artıq əriyin suyu yoxdur. Və əriklərinizi yenə də həmin o qaynatdığınız şərbətin içinə atırsınız. Yenə deyirəm, şərbətinizin əgər termometriniz varsa ölçsəniz, görəcəksiniz ki, 140, ölüsü 140 daha, ondan aşağı deyil. Yəni, bu temperaturda ət qızarır, qaldı ki, ərik olur. Dökürsünüz ərikləri ora, yenə gözləyirsiniz, qalsın, tam soğusun. Yaxşı, ürəyiniz sakit deyil. Deyirsiniz ki, ay aman, bu ərikləri mən heç qaynatmadım, buyurun, qaynadın. İndi qaynada bilərsiniz. Qaynada bilərsiniz haradasa 1-10 dəqiqə. Artıq yox. Gəlin yadınıza salın. Deməli, 1 kilo əriyə 1 stəkan su, 1 kilo şəkər tozu tökürük. Bişirib hazır olandan sonra o uca gözləyirik ki, o qalsın soyusuna. Yoxlayırıq. Deməli, məti bal kimi olmalıdır. Qaşığı qaldırırsınız, tökürsünüz. Duru balda, əlbəttə. Siz məni başa düşdünüz. Çünki əri tez xarab olan bir mürəbbədir. Bu, iki. Üçüncüsü, bərnələrinizi sirilirsiniz və tam soyuduqdan sonra mürəbbə tökürsünüz onu bərnələrinizə. Özü də gün düşməyən yerdə mühafizə edirsiniz ki, rəngini dəyişməsin. Bax, bu əsas, necə deyim, qaydalardan biridir. Qışda can sağlığı ilə yeyin. Hələlik isə sağ olun. Yenə də sizi gözləyəcəm. Xudafiz.